Azərbaycan hər bölgəsində vətən uğrunda canından keçən minlərlə oğul və qızların uyduğu müqəddəs məkan Şəhidlər Xiyabanı var. Gəncənin də ilk Şəhidlər Xiyabanının yaranmasından 30 il keçir. Gəncənlərin ad yerinə çevrilmiş Şəhidlər Xiyabanına ilk torpağa tapşırılan 3 şəhidindən söz açacağıq. 1990-cı il yeni başlamışdı ki, əsasən Çaykənddə məskən salmış erməni dəstələri Azərbaycan kəndlərinə hücumlar edir, pusqular qurur, qonşu kəndlərə atəş açır. Belə bir gərgin vaxtda könüllülərdən ibarət bir neçə dəstə yaranır. Bozqurt, Oğuz, Qatır Məhməd, Bozqurda leytenant Ruzigar Qasımov başçılıq edir. Gəncənin ilk şəhidlərindən olan Ruzigar Qasımovun qardaşı jurnalist Füzuli Ruzigar o günləri belə xatırlayır. Yanvarın 12-si idi. Axşam üstü Acı Xəbər aləmimizi və bütün Gəncəni sarsıtdı. Ruzigar Qasımov, Abbasqulu Məmmədov, Bəxtiyar Əliyev qəhrəmancasına həlak olub. Ruzigarın 34, Bəxtiyar və Abbasqulunun isə cəmi 25 yaşları olub. 1990-cı ilin yanvarın 14-də Gəncəlilər ilk 3 şəhidini son mənzilə yola salır. Onları dəfn etməyə 50 mindən çox insan toplaşır. Elə həmin gün, yəni yanvarın 14-də ermənilər Hacıkənddə vertolyot atəşindən öz döyüş dostu ilə birgə 28 yaşlı gənc Neyman Vəliyevi də qətl etirir. Səhəri gün Todanda Çoban Bayram, sonra kolxoz sədri Əli Qara Hüseynov və sürücü Ələkbər Hüseynov, Nadir Bağrov və Yusif Kosayev də qətl etirilir. Məhz bunlar Gəncənin ilk şəhidləri idi. Qanlı 20 yanvarı isə hələ bir neçə gün qalırdı. Hazırda Şəhidlər Xiyabanında 376 şəhidin, həmçinin 5 nəfər Azərbaycanın milli qəhrəmanının və Gəncənin ilk qadın şəhidi Sevda Cabbarovanın məzarları var. Məzarların 49-u isə naməlumdur. Rüzgarın bayırsıyam, kiçik bayırsıyam. Bir şəhid bayırsı kimi mən onu deyə bilərəm ki, 30 ildə həyatımda Rüzgar kimi qardaş yoxdur. Elə bir qardaş təsəvvür eləyə bilmirəm. Yəni mən 30 ildir Rüzgarı hər yerdə gözüm axtarır. 30 ildir hər 4-cü gün gəlib ziyarət eləyirik biz. Mən onu deyə bilərəm ki, xalqıma da çox razıyam, millətimə də, yerli cəmatıma da ki, hər zaman bizlə baravar gəliblər, ziyarət eləyiblər Rüzgarı. Bu üçünü də biz heç vaxt bir-birindən seçməmişik. Həmişə qardaşım Rüzgar kimi, Abbasqulu da, Bəxtiyar da mənim üçün əzizdir. Fəxr eləyirəm ki, mənim Rüzgar kimi qardaşım var. Şəhərimizin ilk şəhidləridir. Bunlar üçü də elə bu Şəhidlər Xiyabanı onlardan sonra yarandı. Nə deyim? Onu bilirəm ki, Rüzgarı hər yerdə mən axtarıram.